Azərbaycanın mal ətinin yenidən bahalaşdığı deyilir. Bakıda ət satan ticarət obyektlərində qiymətlərdəki artımın 1-2 manat təşkil etdiyi bildirilir. Nisbətən şəhər kənarında kilosu minimum 14 manat, mərkəzdəki obyekt və supermarketlərdə isə qiymət 15, 16, 17 manata çatır. Daxili İşlər Naziri Vilayət Eyvazov Axstafa rayon polis şöbəsinin rəisi Vüqar Xəllovu tənbih edib. Səbəb, polis rəisinin narkotik ticarəti ilə məşğul olmasının üstünün asılması olub. Qeyd edək ki, dünən, yəni 6 oktyabr tarixində Azad Söz kanalına yayımlanan xəbərdə bildirilir ki, Bakıdan rayona göndərilmiş DTX-nın xüsusi dəstəsi Axstafa rayon polis şöbəsinin əməkdaşları Vasif və Tural adlı şəxslərin küllü miqdarda narkotik vasitəni satarkən yaxalayıb. DTX-ya 200 min ABŞ dolları verdikdən sonra məsələnin üstü bağlanıb. Azad Söz kanalında bu məsələnin istimailəşməsindən sonra Daxili İşlər Naziri Vilayət Eyvazov Axstafa rayon şöbəsinin rəisi Vüqar Xəllova telefonla zəng edərək tənbih və təhqir edib və rayonda narkotik ticarətin satışı Vüqar Xəllovun əlindən alınıb başqa birinə həvalə edilib. Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyünü tanıyıb. Praqada Azərbaycan Prezidenti İlham Əliyevin, Fransa Prezidenti Emmanuel Macron, Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel və Ermənistan Başnaziri Nikol Paşinyan ilə görüşünün sonunda bəyanat qəbul edib. Stat: Ermənistan və Azərbaycan BMT nizamnaməsində və 1991-ci il Almata bəyannaməsində sadiqliyini bir daha nümayiş etdirərək bir-birinin ərazi bütövlüyü və suverenliyini tanıyır. Tərəflər bildiriblər ki, bu delimitasiya üzrə komissiyanın fəaliyyəti üçün əsasdır və komissiyanın növbəti iclası oktyabrın sonunda Brüsseldə keçirməlidir. Missiya işinə oktyabrda başlayıb 2 ay müddətinə başa çatdıracaq. Statın sonu. Rədd olsun Putin ordusu burada. Van, indi damo, gedəndə İlhamı da apar. Azərbaycan Demokratiya və Rifah Partiyası 7 oktyabr tarixində Bakıdakı Rusiya səfirliyi önündə Rus sülh məramlılarına qarşı aksiya keçirib. Aksiya zamanı partiya üzvü Hüseyn Məlikin Putin gedəndə özünlə İlhamı da apar dediyi üçün polis tərəfindən zorakılıqla saxlanıldığı bildirilir. Məlumat sosial şəbəkələrdə paylaşılıb. Gəncədə yerləşən Azərbaycan Texnologiya Universitetinin rektoru vəzifəsini icra edən Yaşar Ömərova aid olduğu bildirilən tabeliyində çalışan işçiləri təhdid edən audio yazı ortaya çıxıb. Yeni Sabah istinadən bildirilir ki, Yaşar Ömərov vəzifəsinin icrasına başlayandan dərhal sonra keçmiş rektor Akif Süleymanova yaxınlığı ilə tanınan bütün kadrları işdən azad etməyə başlayıb. O, hətta universitetin xanım əməkdaşlarını da təhdid edib. Yaşar Ömərov əməkdaşlardan öz ərizələri ilə işdən getmələrini tələb edib. Ayağınız dəymir. Mən hər ki buradayım. Mən 2 həftə buradayım. Mən 2 həftə buradayım. Siz mənə inanın. Gedə şat xəbər çatdırın. Gedə şat xəbər çatdırmaq üçün mənə. Siz də deyə bilərsiniz. 2 həftə mən buradayım. Sevinin. Amma sonra vaxt gələcək. Burada heç biriniz qalmayacaqlar. Mən bunu sizə deyirəm. Mən 2 həftə buradayım. Ya öz qoşunuzda hamınız indidən ərzərəzə uçub gedirsiniz. Ya mən burada sonra hamınızı bax pis günə qoyacağam. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.